Şeirdə bu ərazinin Gilan əyalətinə ilhaq edilməsilə bağlı cəhdlərə etiraz edilib və vaxtilə Şərqi Azərbaycan və Ərdəbil şəhərinə bağlı olan, sonralar isə Gilan əyalətinə birləşdirilən Astaranın adı çəkilib. Ellər çıxarlar seyrana, sel təşkələrlər heyrana, görkəmdir Azərbaycana. Tanınmış Azərbaycanlı milli mədəni fəal musiqi ustadı Həsən Dəmirçi iyunun 24-ü sübh saatlarında Təbrizdə müalicə aldığı Ali Nəsəb xəstəxanasında vəfat edib. O bir gün sonra Təbrizin Vadi Rəhmət qəbristanlığında dəfn edilib.